Vaxtınız xeyir, hörmətli izləyicilər. Bu günlər sizi Saray qəsəbəsində, prospektə yaxın 250-300 metrə məsafədə 4 otaq tam mülkiyyət çıxarışlı bir ev çəkilişə təqdim edirəm. Bu evimizin həyətidir belə, geniş həyətidir. Kürsülüdür. Ən aşağısı 2-3 maşın həyətinə girə bilər. Bu evimizin xarici görünüşüdür. Burada isə hündür zirzəmisidir. Başlı demək olar dik durmaq olar. İki tərəfli zirzəmisi var. Və burada da zirzəmisi var. Səkkiz daş kürsüdür. İndi qalxırıq evin bax qarşısında belə bir oturub durmağa yeri var. Balkon kimidir. İndi isə daxil olaq evin içərisinə. Evimiz dörd otaqdan ibarətdir. Sol tərəfdə geniş bir qonaq otağıdır, belə bir qonaq otağıdır. Pəncərəsi görünüş genişdir. Evimiz yenə qeyd edirəm, Saray qəsəbəsində mərkəzi yoldan 250-300 metr məsafədə yerləşir. Solda bir dənə otaqdır belə. Pəncərəsi manesizdir. Polu taxtadır. Burada isə geniş bir mətbəxdir. Pəncərəsi həyətə baxır. Bir otaq boydadır pəncərəsi. Fikir verirsiniz. Burada isə geniş bir otaqdır yenə. Pəncərə manesizdir. İşıq yandırmadan çəkiliş yerdən bax, fikir verin. Burada isə sanuzeldir, geniş bir sanuzeldir. Burada isə dördüncü otaqdır. Evimiz tam mülkiyyət çıxarışlı. Satılır. Evimizin qiyməti startı 75 min manat. 75 min manata deyilir. Kim istəsə əlaqə nömrəsini aşağıda qeyd edir, zəng eləyib əlaqə saxlaya bilər. Sağ olun, Allah'a emanet.